Sizə el arasında koçu zirəddin deyirdilər. Bəli, bəli. Siz ümumilikdə neçə il həbs həyatı yaşamışsınız? Valla, sevdiğim 12 il bir almışam. Sonra peresuz olub. Bana verir samazlaşı da tabi eləmişəm ermənilərlə də. Özümüz ilişənə ilişmişik, başa çıxırsam. İlişən cavanı vermişik biz. Türmə həyatı çətindir. Türmədə hər oğlum hədd dökür, başım baş çıxarsın. İndi belə idi ki, o vaxtı o deyirdi mənəm, bu deyirdi mənəm, mən deyirdim mənəm. Başa çıxırsam, Abdullah deyirdi mənəm. Abdullah baba ilə neçə il bir yerdə olmuşsunuz? Abdullah ilə mən 2 ildən çox hoşum oldum bir yerdə. Abdullah vuran olub, tutan olub o da. Çox o da ermənilərin, həmişə ermənilərlə vuruşub adam. Burada bir tane lotu var, o da mənəm, vəssalam.